Salam əziz müəllimlər, hər birinizin vaxtı xeyirli və uğurlu olsun. Qeyd etdiyim kimi, sizlər üçün mənənişə qəbulu və sertifikasiyaya düşə biləcək, ə, yəni sualların artıq belə deyək də çərçivə sənədi təqdim olunmuşdur və bu sənəddə yeniliklərdən biri olan müəllimlərin etik davranış qaydaları adlı bir başlıq var idi və mən indi hazırda sizlər üçün Mən etik davranış qaydaları haqqında məlumatları ə, izah etməyə çalışacağam və ümidvaram ki, bu video izah da sizin üçün yararlı olacaq. Və izaha başlayarkən biz əvvəlcə qeyd etməliyik ki, ə, Azərbaycan Respublikasının prezidentinin 2013-cü il 24 oktyabr tarixli 13 nömrə, nömrəli sərəncam ilə təsdiq edilmiş Azərbaycan Respublikasında təhsilin inkişafı üzrə dövlət strategiyasına və Azərbaycan Respublikası prezidentinin 2012-ci il 5 sentyabr tarixli e, 2421-ci sərəncamı ilə e, təsdiq edilmiş korrupsiyaya qarşı mübarizəyə dair e, 2012 və 2015-ci illər üçün fəaliyyət planına uyğun olaraq hazırlanıb bu e, müəllimlərin etik və estetik qaydaları. Və Beynə gəlin. Sizlərlə bu hansı ki qaydalarımız var, həmin o qaydalara diqqət edək, əziz müəllimlər. Deməli, başlayırıq etik davranış prinsiplərinə aid olan tələblər hansılardır, hansı səviyyələr var, prinsiplər var, baxaq. Deməli, prinsiplər adı altında da görə bilərsiniz, qaydalar adı altında da görə bilərsiniz, yəni eyni mahiyyətə malikdir. Deməli, əziz müəllimlər, qanunun aliliyi ə etik davranış prinsipimiz mövcuddur ki, bu qanunun aliiliyi etik davranış prinsipində, yəni müəllim ə, hər hansı bir vəzifə funksiyalarını icra edəsi zamanı Azərbaycan Respublikasının konstitusiyasında ə, göstərilən, yəni tələblərə cavab verəcək bir formada ə, insan hüquqlarına, demokratik prinsiplərə əməl etməyə borcludur. Yəni hər hansı bir uşağın şəxsini təqdir edəcək, yəni bir sözlər işlətməli deyil və dərs zamanı demokratik bir mühit formalaşdırmalıdır və məsc qanunun aliyyə bu prinsipi özündə əks etdirir. Növbəti prinsipimiz isə müəllimlər vicdanlılıqdır. Vicdanlılıq prinsipi isə hər hansı bir müəllim, yəni cəmiyyət və dövlətin maraqları naminə öz peşə fəaliyyətini Yəni keyfiyyətlə səmərəli formada həyata keçirəcəksə və müəllim e, yəni hər bir şəxs üçün vicdanlıq nümunəsi göstərəcəksə, bu vicdanlılıq, yəni etik davranış prinsipinə baris nümunədir. Yəni e, hər hansı bir pedaqoq, müəllim e, vicdanlıq nümunəsi göstərərək, deyək ki, dərs prosesində müəllim dərs zamanı ayrılan 45 dəqiqəni səmərəsiz istifadə edə bilər. Yəni səmərəli istifadə üçün təbii ki, fasilitatorluq edəcək, düzgün istiqamətləndirəcək şagirdləri, onlar tədqiqat işləri aparacaq və uşaqlar məqsədinə çatacaqlar və dərsün sonunda bir refleksiya prosesi baş verəcək və yeni nəsə əldə edəcək uşaqlar. Əgər ki səmərətsiz dərs olunan sinifdə bu hallar baş vermirəcəksə Demək ki, vicdanlıq ə, prinsipinə əməl olunmayır. Növbəti prinsipimiz əziz müəllimlərimiz, peşəkarlıq və fərdi məsuliyyətdir. Burda isə müəllim öz fəaliyyətini Azərbaycan Respublikasının qanunvericiliyi ilə müəyyən olmuş vəzifələr çərçivəsində sanki peşəkarlıq nümunəsi göstərəcək. Yəni ki, müəllim peşəkar fəaliyyəti şəxsi nümunəsi ilə təhsil alanların, valideynlərin, yəni belə deyək də, təhsil müəssisəsinə, təhsil işçilərinə inamını yəni möhkəmləndirməsi kimi nəzərdə tutulacaq peşəkarlıq və fərdi məsuliyyət. Yəni ki, bir şəxsin, yəni bir müəllimin peşəkarlıq nümunəsi, yəni onun öz vəzifəsinə ə, dair olan ə, belə deyək də akademik göstəricisini biz nəzərdə tuta bilərik hər hansı bir fərdi məsuliyyətini ümid mə edəyək. Yəni neşə götürən tərəf həmin müəllimin peşəkarlıq səviyyəsinə acahı olmalıdır ki, yəni o həqiqətən də yüksək nəticəli, yüksək akademik ə, dərəcəsi olan bir müəllimdir. Eyni zamanda ə, yəni müəllim də bu peşəkarlıq səviyyəsini qarşı tərəfə ötürməlidir ki, həqiqətən də ona qarşı yəni tərəflər inansın və ə e, bu inamı artırmaq üçün, yəni peşə çarçasına müəllimdə çalışmalıdır ki, e, artıq, yəni e, müəssisə tərəfində olan işçilər tərəfindən və ya direktor tərəfindən müsbət qarşılansın. Növbədə olan əziz e, müəllimlərimiz, prinsipimiz isə loyallıq prinsipidir. Loyallıq nədir? Baxın, loyallıq hər hansı bir müəllim onun peşə vəzifəsinə aid olmadığı hallarda işlədiyi və digər müəssəələrin hər hansı bir təhsil orqanlarının ə, rəhbərlər haqqında və yaxud da öz işçiləri haqqında, yəni öz ə, ə, əməkdaşları tərəfindən, yəni belə deyək də 3-4 müəllim əyləşib və 3-4 müəllimin ardındanca bir müəllimin yəni danışması, ə, yəni düzgün olan, olmayan hər hansı bir nələr isə Yəni işçilər nüfuzə xələl gətirə biləcək hansısa bir məlumatları yayması artıq, yəni belə deyək də, loyallıq, etik davranış prinsipinin pozulmasıdır. Yəni bu cür belə deyək də əməkdaş, işçi loyallıq prinsipini əməl etmiş sayılmır. Və müəllim belə deyək də hər hansı bir təhsil müəssisəsinin və yaxud da təhsil müəssisəsində olan pedaqoji kadrların, yəni pedaqoji işçilərin, yəni işçüca işçular şəxslərin nüfuzuna əgər xələl gətirəcək bir sözlər deyirsə və hər hansı bir müəyyən bir müəssisəyə maliç olan məlumatı müsbət və ya mənfi məlumatları digər müəssisələrdə yayırsa, demək müəllim artıq işgüzar nüfuzuna xələl gətirə biləcək bir hələ hərəkətlərə yol vermiş sayılır. Yəni loyallıq bir növ, yəni öz belə deyək də sferamızdan baxsaq sanki bir müəllimin öz əməkdaşları və məktəb haqqında olan mənfi rəyləri kimi yəni adlandıra bilərik ki məktəbin yəni çatışmayan cəhətlərini gedib hər hansı bir məktəb nümayəndələrinə deyərsə, hər hansı bir idarələrdə yəni deyərsə, açıqlayarsa, yəni bu artıq yəni yol verilməz bir hal olacaq və loiallıq prinsipi pozulmuş olacaq. Nöbədə isə siz müəllimlər mədəni davranış qaydaları öz əksini tap hər bir müəllim, yəni müəllim üçün lazım olan, yəni etik davranış prinsiplərindən biri də mədəni davranış ə prinsipidir ki, mədəni davranış prinsipini sərgiləyən müəllim mütləq növbədə, yəni mütləq iç növbədə xarici görkəminə, geyiminə, təşəbbüskarlılığına, çalışqanlığına, nizamlı olmasına, səmimi olmasına diqqət etməlidir. Yəni bir müəllim öz mədənilik davranışını yə, belə deyək də sərgiləyirsə, mütləq formada. Əgər müəllim deyiriksə, müəllim diqqətli olmalıdır təmkinli olmalıdır. Nəzakətli olmalıdır, xeyr xah olmalıdır. Yəni bunlar mütləq olmalıdır ki, biz mədənilik nümunəsi göstərə bilək. Yəni mədəni davranış, etik davranış prinsipinə əməl etmiş olaq. Yəni e, deyək ki, hər hansı bir müəllim ya, situativ sual tuşa bilər. Yəni mədəni davranış e, prinsipinə dair tələbə e, belə deyək də e, bu prinsipdə olan bir sualı, yəni səsləndirim ki, olsun, yəni ehtimal olar ki, bu formada sual düşər. Demək, qeyd olunur ki, müəllim hər hansı bir daşqaşdan, hər hansı bir ə, belə deyək də, daha çox ə, kosmetik vasitələrdən, hər hansı bir ə, ə, daha qabarıq əşyalardan, belə deyək, aksesuarlardan və yaxud da çox al rənglərdən istifadə etmiş bir geyim geyinər və uyğun olmayan, məktəbə uyğun olmayan bir geyimlər geyiminə, yəni sərciyləmiş olar və uşaqların artıq ə, belə deyək də, nəzarəti müəllimin daşqaşında hər hansı bir aksessuarında qalacaq, geyimində qalacaq və bununla da biz mədəni davranış prinsipinin Amel edərək də pozuntusunun, yəni bariz nümunəsini görmüş olacaq. Yəni ilk növbədə xarici görkəm, geyim, yəni xüsusi ilə geyim, yəni ə, mədəni davranış davranış nümunəsi üçün bariz nümunədir. Eyni zamanda müəllim səliqəli olmalıdır, diqqətli olmalıdır, təmizdə olmalıdır. Eyni zamanda iradlara açıq olmalıdır. Yəni mədənilik nümunəsi göstərən müəllim tənqidi fikirləri tənqidi fikirləri, iradələri qəbul etməlidir. Çünki ə, qəbul etməlidir deyəndə, yəni ə, biz mədənilik nümunəsi göstərərək o iradələri qəbul edib, daha təmçinli formada, daha diqqətli formada qarşı tərəfə çatdırmalıyıq, nəzakətli formada. Deyək ki, mə, hər hansı bir valideyn öz iradəsini bildirəcəksə, biz ona mədəni davranışla, mədəni davranış etdik davranışından, yəni istifadə edərək biz qarşı tərəfə, yəni hər hansı bir fikirlərimizi bildirməliyik. Yəni onu, o iradələri qəbul edib hər hansı bir işlər aparmalıyıq və valideyni razı salmalıyıq. Yəni bu cür, yəni dəyərləndirə bilərik. Kim mədəni davranış qaydalarından biri də, e, belə deyək, tənqidi fikirləri qəbul etmək, hər hansı bir qiymətləndirilməli və onlardan, yəni bu tənqidi fikirlərdən qiymətləndirmə çıxarmalı, düzgün bir nəticə fəaliyyəti, yəni e, əlaqələndirməlidir sundur məullimlər, yəni bir növ təşəbbüsçarlıq da, yəni bundan bağlıdır. Növbədə gəlir qərəzsizlik. Qərəzsizlik e, prinsipi isə, yəni müəllim öz peşəv vəzifəsini yerinə yetirərkən qərəzsiz olacaq. E, deyək ki, sinifdə əgər e, deyək ki, 25 nəfər şagirddən ikisi qara dərili şagirddir və o din baxımından, irq baxımından, etik, e, yəni məsuliyyətinə görə ə artıq ə, tam başqa bir irqə məxsusdur və müəllim əgər 25 şagirddən ikisini ayıracaqsa, yerdə qalanı dərs deyib, digər ikisinə dərs deməyəcəksə, burada qərəzsizlik, etik davranış prinsipi pozulmuş sayılacaq. Və bir sözlə desək, müəllim peşəv vəzifəsini yerinə yetirərkən qərəzsiz olacaq. Irqinə, etik mənsubiyyətinə, dilinə, cinsinə, sosial mənşəyinə, dininə yəni fərq qoymadan öz şagirdlərinə dərslərini keçəcəklər. Yəni şəxslərin hər hansı bir e, yəni vəzifə funksiyaları nəzərə alınmayacaq. Hər hansı bir e, cinsinə, etik davranış, e, üzr istəyirəm, etik məsuliyyətinə, irqinə, yəni bu kimi e, ayrılıqlara, yəni baxmayacaq. Yəni müəllim özünün və ya Yəni digər maraqlı şəxslərin mənafiələrinin vəzifə funksiyalarının icrası zamanı, yəni hər hansı bir ə, bu etik davranış, belə deyək də, etik məsuliyyət deyil, cins. Yəni bunlar onlar belə deyək şəxslərin mənafiələrinə yəni qarışmayacaq. Yəni biz ə, uşaqları eyni bərabər şəraitdə fərq qoymadan, yəni dərslərimizi keçib onları razı salacağıq. Yəni necə ki, yəni onların məqsədinə çatdıracağıq. Yəni müəllim öz peşəv vəzifəsində səlahiyyətlərindən kənar məsələlərə müdaxilə etməyəcək. E, yəni qərəzsizlikdə. E, yəni qərəzsizlik bir bir növ, yəni müəllimin özünün yəni təhsil alanlara qarşı yəni müxtəlifliyini e, nəzərə alaraq yəni müxtəliflik sanki belə deyək də e, bir irqi e, fərq, bir milliyyətinə, dilinə, yəni cinsinə, yəni dininə, yəni fikir vermədən, yəni təhsil alanlara, təhsil prosesini, yəni e, təhsil prosesinin iştirakçılarına fərq qoymadan öz dərsini Həyata keçirəcəksə, bu demək qərəzsizlik, qərəzsizlik etik davranış prinsipinin gözlənilməsidir. Əgər gözlənməyəcəksə, təbii ki, pozuntusu sayılacaq. Və suallarda bəzən gözlənilib və yaxud da gözlənilməyib kimi də ifadələr düşə bilər. Növbədə müəllimlər ictimai etimat gəlir. İctimai etimatda isə, ə, deməli, ictimai etimat müəllimin ə, sanki belə deyək, ə, müəllimin peşə nüfuzunu, yəni möhkəmləndirməyə, müəllim adını və şərəf ləyaqətini uca tutmağa, yəni borcu olduğunu, yəni bildirəcək. Yəni müəllim ə hər hansı bir etik davranış qaydalarını pozduğu halda həmin o pozuntunu tez zamanda aradan qaldıracaqsa bu ictimai etimat yəni prinsipinə aid olacaq. Yəni müəllim hər hansı bir qayda pozacaqsa mütləq formada həmin o qayda pozuntur, pozuntusunu tez zamanda aradan qaldırmalıdır. Yəni müəllim işlədiyi təhsil müəssisəsinin hər hansı bir fəaliyyəti barədə bir qayda pozuntusu edəcəksə mütləq formada, yəni onu bildirməli və etik davranış qaydalarını əsasən həmin o pozuntunu, yəni aradan qaldırmalıdır. Və bunlara dair studiya suallar təbii ki, növbəti, yəni izahlarımda da olacaq. Sonra gəlir müəllər konfidensiallıq. Deməli, konfidensiallıq nədir? Konfidensiallıq isə qanunla, yəni nəzərdə tutulmuş hallar istisnə olmaqla müəllim peşəv vəzifələrinin yəni icrası ilə bağlı təhsil olanların onların valideynlərinin həmkarların yəni şəxsi həyatı barədə ona məlum olan məlumatlarının yəni konfidensiallığını yəni gizliliyini təmin edəcək müəllim. Yəni deyək ki, sinifimizdə əgər ə, bir ə, çox kasıb ailədən olan bir ə, ailədən gələn bir uşaq varsa, o ailənin ə, haq, belə deyək də, ə, o ailə haqqında geniş məlumatımız varsa, bu məlumatı özümüzdə gizli saxlamalıyıq. Yəni qarşı müəllimlərə, ikimlərəsə yaymalı deyilik. Məsələn, həmçarların şəxsi həyatı deyək. Əgər öz həmkarlarımız haqqında şəx, ə, belə deyək də, şəxsi həyat haqqında məlumatımız varsa, Biz onu konfidensiallıq prinsipinə uyğun olaraq, yəni konfidensiallığı, yəni təmin et təmin etməliyik, yəni gözləməliyik, gizliliyi qorumalıyıq. Yəni əks halda başqa tərəflərə yaysaq, artıq burada konfidensiallıq prinsipi pozulmuş sayılacaq. Əziz müəllimlərimiz, yəni bizim qeyd etdiyimiz, yəni mənim qeyd etdiyim hazırda, yəni izahlar, etik davranış prinsipləri və onlara uyğun tələblər idi ki, ə, yəni bunu səsləndirdim sizlər üçün və bu ə, sənəd ə, belə deyək də ə, Azərbaycan Respublikasının Təhsil Nazirliyinin 2014-cü il, yəni 16 Noyabr tarixində təsdiq edilmiş bir etik davranış qaydalarına dair olan izahlar idi. Ümidvaram ki, hər kəs üçün yararlı oldu. Ə, dinlədiyiniz üçün təşəkkür edirəm.